Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Xəbər verildiyi kimi bir neçə gün əvvəl Ermənistan silahlı qüvvələri Laçın rayonu istiqamətində təxribata əl atmaq istəyib. Həmin vaxt Azərbaycan ordusu düşmənin təxribatının qarşısını almaq üçün adekvat tədbirlər görüb. Şamaz info xəbər verir ki, nəticədə 4 düşmən postu boşaldılıb və oradakı erməni əsgərlər isə ərazidən qovulub. Həmin vaxt ordu olan və əsgər yoldaşları ilə birlikdə mövqelərini qoyaraq qaçan erməni əsgəri Yeprem Margaryan başlarına gələnləri yerli mediaya danışıb. O deyib ki, məlum əməliyyatdan sonra Azərbaycan əsgərləri 2 kilometr irəliyiblər. Sisyan hələ ki, bu məşq meydanında kənardadır. Onlar əvvəlcə Novaran kəndinə gəlməlidirlər, daha sonra Sisyana çata bilərlər. O deyib ki, Azərbaycan əsgərləri gəldikdən sonra onlar 4 döyüş mövqeyini boşaltmalı olublar. Bizə yaxınlaşıb dedilər ki, əşyalarınızı və silahlarınızı da götürün, gedin. Biz bu tələbə əməl etmək istəmədik. Bu zaman onlar bizimlə daha sərt formada danışmağa başladılar və konkret olaraq rədd olun burdan dedilər. Margaryan bildirib ki, o əvvəllərdə həmin mövqelərdə xidmətdə olub. Onları öldürmək üçün 10 dəqiqə kifayət idi. Lakin bizə atəş açmağa icazə vermədilər. Türklər nə üçün gəldiklərini yaxşı bilirdilər. Bircə dəfə müqavimət göstərsədik kifayət edərdi. Çünki həmin yer elə bir yerdir ki, irəli getdikcə qabağını görə bilmirsən. Biz də məhz o mövqedə idik. O bildirib ki, Azərbaycan əsgərləri heç nədən çəkinmədən onları mövqelərindən çıxarıblar. Onlar bizim mövqeləri tutdular. Etiraf edim ki, türklər orada bizi eşək yerinə, uşaq yerinə qoymuşdular. Avadanlıqlarımızı, benzinimizi, maşınlarımızı əlimizdən aldılar. Amma biz heç nə edə bilmədik. Margaryan hadisə vaxtı orada erməni əsgərlərinin söylməsi və döylməsi barədə də danışıb. Ot olmayan yerdən tüstü çıxmaz. Bəli, belə bir şey olub. Döylmə olmayıb. Amma boluca söyüş eşidirdik. Bəli, ərazidə xidmətdə olan bir çox əsgərimiz qaçdı. Düzdür, biz indi döyüşməyə hazır deyildik. Lakin belə hallarda silahdan istifadə etmək vacibdir. Azərbaycan əsgəri vurulmasa, sakit dayanmayacaq. Həm də onları vurub, sonra da videolarını çəkib, dünyayı yaymalıyıq.